Sabirabad rayonu Axsığa kəndinin sakinlərinin problemləri bitib tükənmək bilmir. Axsığa kəndi ötən əsrin 60-cı illərində salınıb. Kəndin ilk sakinləri Axsığa türkləri olsa da, indi bura digər kəndlərdən də köçüb məskunlaşanlar var. Sakinlər danışır ki, kəndin əsas problemi məktəbin qəzalı vəziyyətdə olmasıdır. 40-a yaxın yaşı olan məktəbdə sinif otaqlarının qızdırılması üçün hələ də odun sobalarından istifadə edilir. Amma məktəbin problemi bununla da bitmir. Bir gün uşaqların hansı beton altında qalacaq, Allah uzaq eləsin. Ondan sonra şəxsən bir valideyn olaraq mən əl çəkməyəcəm. Mən əl çəkməyəcəm. Mən əlimin qabarıyla onun həyətində işləyəcək 5-10 manata. Mən uşaq böyüdürəm. Vermirəm ki, sabahınlar hansı beton altında, hansı tokun altında qalmalıdır. Ha? Kəndin başqa bir problemi isə işıq dirəklərinin sovet dönəmindən qalmasıdır. Kənd sakini Əlzamin Sadıqov deyir ki, bu isə küləkli havalarda elektrik kəsintisinə səbəb olur. Bu həmin baba ustolbalarını titil saxlayıb. Mən öz evimin yanında orada qonşumu bir dəqiqə söykənib çəpər saxlayıb. Yəni bu tərəfdən belirsən, bəyər tərəfdən külək əksə yıxacaq evin üstünə. Baxmırlar, məmurlarımız baxmır. Dövlət məmurları baxmırlar. Kənd sakinləri müvafiq orqanlara dəfələrlə müraciət etdiklərini söyləyirlər. Amma indiyə dək bir xeyri olmadığından giləylənirlər. Bu Sabirabad zonasında oturan məmurlar öz başınadır. Hamısı öz cibin güdür. Heç nəyi güdmür. Cibləri də Allah şükür o qədər dərindir ki, dolmaq da bilmir. Amerikanın səsi rayon icra başçısının birinci müavini Həsən Həsənovdan suallara cavab almağa çalışsa da, rayon rəsmisi cavab verməkdən imtina etdi. Kamil Zülfüqarov da digər sakinlər kimi indi hara müraciət edəcəyini sual edir. Kənddəki çətinliklərə, işsizliyə görə sakinlərin də buradan köçdüyünü söyləyir. Nəylə dolanım? Baş işləmirəm. Nəylə dolanım? Ha? Bu qardaşım 5 dənə toğ artırıb. Gedib 37 ildə mən bir əlimi bir harama vurmamışam. Gedib bu qardaşım bir dənə toğun oğurlamalıya. Ha? Özümü hörmətdən salmalıya. Yoxsa türmə qapısını asmalıya. Vüsaləm Mikayıl, Amerikanın səsi üçün.